Milli Şuranın sədri Profesör Cəmil Həsənli Azad Söz kanalında müsahibə verərkən gündəm yaradacaq açıqlama ilə çıxış edib. O deyib ki, illər öncə Daxili İşlər Nazirliyində yüksək vəzifələrdən birini tutan şəxs onunla görüşmək istədiyini və Müasir Müsavat Partiyasının sədri Hafiz Hacıyevin Cəmil Həsənliyə qarşı təhqirlərinə dözmədiklərini və Cəmil bəyin icazəsi olarsa Hafiz Hacıyevin işini bitirmək istədiklərini dilə gətirib. Mənimlə vaxtilə universitetdə işləyib, oxuyub, Daxili İşlər Nazirliyində yüksək vəzifə tutan və yüksək rütbəli bir polis işçisi mənlə görüş, xahiş elədi ki, görüşək və çox maraqlıdır ki, hansısa, necə deyərlər, belə gizli bir əməliyyat həyata keçirdirsənsə, bunu ən azından gizli telefondan etməlisən də, öz nömrəsi ilə mənim açıq istifadə elədiyim telefona, yəni WhatsApp-a, ayrı bir zədə yox ha, zəng eləyib görüş istədi və görüş nədən ötürüydü bilirsən? Bizim Daxili İşlər Nazirliyində çox qeyrətli uşaqlar var. Onlar sizin bu formada Hafiz Hacıyev tərəfindən təhqir olunmağa dözə bilmirlər. Və mənə deyirlər ki, Cəmil müəllim razılıq versin, biz onun işini bitirək. Hə. İndi siz təsəvvür edin də, ilə bəlkə də bitirəcək. Ya bəlkə də buna yüngül, xəsarətli bir qəstzad həyata keçirdəcəkdilər. Və orada iştirak edənlər də ifadə verəcəkdilər ki, bəli, bu işiyə bizi Cəmil Həsənli təhriş edir. Yəni bu tipli şeylər, bunların əməllərində daimi olur. Və məsələn, tutalım deyək ki, nə vaxt? 2007-ci ildə. Bunlar da Dövlət Təhlükəsizliyi Nazirliyi bir türk göndərib mənim yanıma. Bu türk gəlib özünü təqdim edir. Mən Türkiyədə hərbi dairələrlə bağlı adamam. Biz çox narahatıq. Bu İlham Əliyev Azərbaycanı aparır, Rusiyanın quyruğuna bağlayır. Və Türkiyənin maraqlarını burada nəzərə almır. İngiltərədə bu işin içərisindədir. Amerikada bu işin içərisindədir. Və belə hesab eləyirlər ki, bu prosesə qarşı dayana biləcək adam sizsiz və sizə istinad edərək